Əziz dostlar, hörmətli izləyicilər, bu gün biz sizə Xırdalan şəhərində satışa çıxmış ucuz qiymətə 45 min manata 2 otaqlı təmirli həyət evi təqdim edirik. Ev yerləşir Xırdalanda, marşrut düz evin qarşısından keçir. Hündür quru bir ərazidə yerləşir. Təmirdən yeni çıxıb. Gördüyünüz qonaq otağıdır. 45 min manata boş torpaq qiymətinədir. Bu günlər Xırdalanda o qiymətə heç torpaq yoxdur. Yataq otağıdır. Su, qaz, işıq daimi var. Burada yerləşir mətbəximiz. Sanitar qovşağımız, aksesuarlar hamısı hazır işlək vəziyyətdə. Dəhliz mətbəx girişdə bir yerdədir. 45 min manata 2 otaqlı. Asfalt qapının ağzına qədər marşrut düz evin qarşısından keçir. Sənəd bələdiyyə sənədi, qiymət 45 min manat. Mənzil haqqında dolğun ətraflı məlumat üçün səhifədə telefon nömrələrimiz qeyd olunub, zəng vurub məlumat ala bilərsiniz. Həyətin də balaca həyəti var. Göstərim sizə. Baxın həyətin girişidir. Belə bir. Yəni torpaq baha olduğu üçün olanı budur. Qiymətinə görə əla bir evdir, satılası evdir. Səhifədə nömrəmiz qeyd olunub. Zəng vurub məlumat ala bilərsiniz. Bu günə bu qədər. Sağ olun.